What is the passage mainly about? Metin esasen ne hakkındadır? The importance of honeybees and how they help nature. Balarlarının vacibliği ve ne derecede təbiyyətə köməklik göstermesi. Metrimizin abzaslarında oxuduğumuz məlumatlara əsasən yəni balarlarının vacibliyindən ve onun təbiyyətə olan köməkliyindən danışdığı üçün birinci variant düzgün cevabımızdır. How honey is made by honeybees? Bal, balarlar tərəfindən necə hazırlanır? Bu haqda izahat yox idi. The flowers that honeybees pollinate. Balarlarının tozlandırdıqları çiçəklər və ya güllər, təbii ki, həmin güllərin ətrafında, yəni haqqında ətraflı məlumat danışılmamışdı. The different types of bees and their roles. Müxtəlif növ arılar və onun rolları. Arının 3 növü axırıncı, yəni sonuncu abzasımızda qeyd olunurdu və biz sonuncu abzasda qeyd olunan məlumatı ümumi mətnin adı kimi seçə bilmərik. Bizə elə bir ad lazımdır ki, bütün abzaslarda biz o haqda məlumatdan danışa bilək. Bu səbəbdən düzgün variant kimi götürülmür. The life cycle of a honeybee, bal arısının həyat dövriyyəsi. Təbii ki, bir bal arısının həyat dövrəsinə söhbət gedir. Burada isə bal arılarından ümumiyyətlə danışdığı üçün yanlış götürüləcəkdir. Düzgün cavabımız A variantı olacaq.